Əməkdar incəsənət xadimi, bəstəkar Cavanşir Quliyevin əməliyyatı uğurlu keçib. Bu barədə Diasporanın İş Üzrə Dövlət Komitəsinin Təbliğat, İnformasiya və Analitik Təhlil Şöbəsinin müdürü Vəsilə Vahid qızı məlumat verib. Cavanşir Quliyevin yaxınlarından xoş xəbər gəldi. Əməliyyat uğurla keçib. Hər şey yolundadır, deyə o qeyd edib. Qeyd edək ki, Türkiyədə səfərdə olan Cavanşir Quliyevin fevralın 5-də səhər saatlarında halı pisləşib və xəstəxanaya yerləşdirilib. Birinci vitse-prezident Mehriban Əliyevanın tapşırığı ilə Heydər Əliyev Fondu Cavanşir Quliyevin müalicəsinə dəstək verir.